Raif Məmmədoğlu'nun döyüş şöhreti müzeyində, Qarabağ fədailəri adlı köşəmizdə Şəhid Vəliyev Elmdar Əlioğlu'nun eksponatları da sərgilənir. Müzeydə Azərbaycan Bayrağı Ordenli Şəhid Vəliyev Elmdar Əlioğlu'nun eksponatları nümayiş olunur. Vəliyev Elmdar 1967-ci ildə Ağdam rayonunun Mahrızlı kəndində anadan olmuşdur. Orta məktəbi qurtardıqdan sonra 1985-1987-ci illərdə keçmiş SSR-nin silahlı qüvvələrinin tərkibində Xabarovskda hərbi xidmətdə olub. O, müharibənin lap ilk günlərindən könüllü olaraq özünü müdafiə batalyonlarında üzv yazılmışdır. 1988-ci ildə bu batalyonların tərkibində postlarda dururdu. Sonralar isə artıq milli ordumuz yaranandan sonra Müdafiə Nazirliyinin təcili yardım həkim maşınını idarə edərək ön cəbhədən yaralıların çıxarılmasında və hospitala yerləşdirilməsində fəal iştirak edib. O, Naxçıvanik, Aranzəmin, Pircamal kəndlərinin müdafiəsində iştirak edərək qəhrəmanlıqlar göstərib. 1983-cü ilin 22 iyulunda bu kəndlər uğrunda gedən döyüşlərdə minamyot gülləsindən ağır yara alıb və şəhid olmuşdu. 1994-cü ildə Elmdara Azərbaycan bayrağı ordeni verilib. Muzeyimizdə şəhidin sinəsindən çıxan qəlpə, hərbi paltar, bıçaq, qolbağ, qələm, maşın açarı, cib dəftərçəsi, pul sərgilənir.